Əziz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalanda. Kristal Abşeron 1 yaşayış kompleksində yeni tikili 12 mərtəbəli binanın 10-cu mərtəbəsində ümumi sahəsi 62 kvadrat metrdən ibarətdir. Yalnız nağd pula satılır. İpotekaya tam yararlıdır. İpotekası ayrılan müştərilər müraciət edə bilərlər. Burada qonaq otağı yerləşir. Evdə qalan əşyalar, mətbəx mebeli, kondisioner, təbii ki, kombi aksesuarlar quraşdırılıb. Digər bütün əşyalar çıxır. Bura qonaq otağıdır normal ölçüdə. Gəlin tanış olaq digər otaqlarla. Küncə düşən mənzil deyil. Buradan keçək, tanış olaq mənzilin yataq otağı ilə. Normal ölçüdə yataq otağı var. Yataq mebeli rahatlıqla yerləşib və kifayət qədər də yer qalıb. Burada mənzilin yataq otağı oldu. Daha sonra sanuzel aksesuarları quraşdırılıb. Start qiymət 85.000 manatdır və yalnız real alıcılar mənzilə baxış etdikdən sonra sahibi ilə danışıb qiymətdə razılıq əldə edə bilərlər. Burada da yerləşir mənzilin mətbəxi, mətbəxdən eyvana çıxışı var. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugün bu qədər təşəkkür edirik. Sağ olun.